Mehmet Bey, elbette ki heç bir şübhə yoxdur ki, bu ayrı-ayrı özünü müxalifətçi kimi təqdim edən şəxslərin yox. Bütövlükdə bu cəfəng fikirlər hakimiyyətin, rejimin təbliğatının əsas tezisidir ki, bir halda ki Qarabağ problemi həll olub, işğal olunmuş torpaqlar azad olub, artıq Azərbaycanda müxalifətə yer yoxdur, hamı İlham Əliyevin ətrafında sıx-sıx birləşməlidir, bu cəfəng fikirlər birbaşa hakimiyyətinin özünün mətbəxində hazırlanan fikirlərdir. Və heç bir əsası yoxdur. Nəyə görə mən bu fikirləri bərbaşdan, hələ əsaslandırılmamış məscəfənk fikirlər adlandırdım? Birincisi ona görə ki, baxın, dünyada 200-ə yaxın müstəqil dövlət var. Onun yalnız 6-7-sində bizim Qarabağ kimi problem var. Yəni, İsti bir münaqişə, doğrudan da müharibə vəziyyəti və müharibə vəziyyətinə uyğun ərazi mübahisəsi var. Bu 6-7 ölkəni əhatə edir. Yerdə qalan 190 təqribən ölkənin belə problemi yoxdur. Həmin o ölkələrdə onda müxalifət olmasın. Bu xəstə təfəkkürə görə bütün deməli ərazi problemi olmayan ölkələrdə onda müxalifət olmamalıdır, eləmi? Deməli, təkcə bu arqument bu söhbəti tamamilə yerli dibli bitirir. Deməli, bu cəfəng fikirdir. İkincisi, tutaq ki, deməli, biz həqiqətən də hərbi qələbə qazanmışıq, separatizmi öz torpaqlarımızda ləğv eləmişik, bizə qarşı silah qaldırmış etnik separatçılar tərk silah olublar, olub bunların hamısı. Və buna görə İlham Əliyev əbədi hakimiyyət iddiasına düşməlidir və bu ona o haqqı verirmi? Axı, biz bu barədə danışmışıq. Azərbaycan Ermənistandan dəfələrlə güclü dövlətdir. Bizim əhalimiz Ermənistandan bilirsiniz nə qədər çoxdur? Təqribən Rusiyanın əhalisi Ukraynadan nə qədər çoxdursa, neçə dəfə çoxdursa, bax bizim də əhalimiz Ermənistandan o qədər çoxdur. Onu mənə dərhal deməyin ki, bəs bizim torpaqları necə işğalda saxlayırdı? Rusiyanın hesabına saxlayırdı. Rusiya nə zaman bu imkanı verdisə, o zaman biz bunu azad elədik. Başqa cür də ola bilməzdi. Hər zaman, mən bu barədə ətraflı danışmışam, təkrarlamaq istəmirəm. 1920-ci ildə də bir neçə həftənin ərzində Azərbaycan Xalq Cumhuriyyətinin heç bir yaşı olmayan ordusu Qarabağın üzərində Azərbaycanın suverenliyini bərqərar eləmişdi. 1992-ci ildə də bir yaşı olmayan Azərbaycan ordusu heç bir neft gəliri, filanı, bayraqları, Türkiyə dəstəyi olmadan az qalmışdı ki, Qarabağı yenidən azad eləsin, Rusiya müdaxilə elədi. İstənilən zaman, əgər Rusiyanın müdaxiləsi olmasaydı, Azərbaycan ordusu Qarabağı azad eləyə bilərdi. Çünki biz o tərəfdən çox güclüyük. İqtisadiyyatımız 5 dəfə güclüdür. Əhali sayımız 3,5 dəfə artıqdır. Ərazimiz dəfələrlə böyükdür. Və ona görə də bizim resursla onların resursu müqayisə oluna bilməz. Bir daha müqayisə eləyirəm, məsələn, Rusiya Ukrayna savaşı ilə. İndi biz hamımız razılaşırıq ki, hamımız deməyək, 95% əhali razılaşır ki, Ukraynanın idarə etməsi daha mütərəqqidir, nəinki Rusiyanın. Orada insanlar daha ürəklə savaşırlar, çünki vətən müharibəsi aparırlar. Rusiyanın heç əskəri zabiti, Ukraynalı əskər və zabit kimi də vuruşmur. Amma bir anlıq təsəvvür edək. Əgər xaricdən Ukraynanın müttəfiqləri, dostları Ukraynaya dəstək verməsəydilər, bu 50-dən artıq ölkə Ramştayn formatında bir araya gəlib, Ukraynanı müasir silahlarla silahlandırmasaydılar, 150 milyard dollardan artıq il yarımda Ukraynaya yardım etməsəydilər, indi Rusiya çoxdan Ukraynanı məğlub etmiş olmazdı mı? Ola bilsin ki, Rusiyanın istədiyi kimi daha üstünə Kiyev tuta bilməyəcəkdi. Amma bu yardımlar olmasaydı, hər bir halda Rusiya sonda qalib olmayacaqdı mı? Resursların fərqli olmağını sizə göstərmək istəyirəm. Deməli, Ermənistan da kənardan hansısa bir yardım almıyor. Biz də onlardan 3-5 dəfə müxtəlif parametrələrə görə güclüyük. Biz istənilən halda, dövlətin başçı kim olmağından asılı olmayaraq, Rusiya işə qarışmayandan sonra biz oranı azad eləyəcəkdik. Başqa bir misal deyim sizə. Məsələn, Türkiyə qonşuluğunda olan İraq və Suriyanın hər birindən təqribən biz elə Ermənistandan nə qədər güclüyüsə o qədər güclüdür. 3-4 dəfə. Əhalisinə görə, ordusunun gücünə görə, iqtisadiyyatına görə. İndi bir anlıq düşünək ki, məsələn,
Heç indiki prezident deyil, Recep Tayyip Erdoğan deyil Türkiye'nin prezidenti. Sabahları başka bir adam gelir, dövlət başçısı olur. Yaxud da bundan evvelki dövlət başçıları zamanında Türkiye'nin həmin Suriye ile, həmin İraqla müharibəsi olsaydı, Türkiye ordusu qalib gelmeyecekti. O zaman, məsələn, mən bir məqamı xatırladım sizə. Vaxtı ilə bilirsiniz, bu Abdullah Öcalan PKK'nın rəhbəri Suriyada gizlənirdi. O zaman Əcəvit, o zamanki baş nazir Suriyaya vaxt vermişdi. İndi xatirimdə deyil, 12 saat mi, 24 saat mi vaxt vermişdi ki, əgər Öcalan oranı tərk eləməsə, Dəməşqi gəlib tutacaq. Həmin o vaxt başa çatmamış, Öcalanı oradan çıxardılar. Və ona görə Abdullah Öcalanı sonradan Türkiyə həbs eləyə bildi. Çünki Suriyadan çıxıb getmişdi Afrikaya, o artıq başqa söhbətin mövzudur ki, o necə həbs elədilər. Amma nə demək istəyirəm? O zaman da Recep Tayyip Erdoğan deyildi ki, Türkiye'nin rəhbəri. Əcəvit vaxt verdi Suriyaya və Suriya məcbur oldu, o ultimatumu qəbul elədi. Özü də indi ki, Əsəd deyildi dövlət başçısı. Ata Əsəd idi, Hafiz Əsəd idi. O özü də kifayət qədər, belə deyək də, avtoritar rejim başçısı olsa da, amma təcrübəli adam idi. Ordudan gəlmiş adam idi. Amma o başa düşürdü ki, Türkiyə ilə mübarizə apara bilməz, müharibə apara bilməz. Nə demək istəyirəm? Dövlətlərin obyektiv bir güc ölçüsü var. Nə zaman Azərbaycanla Ermənistan baş-başa, təkbə-təkə qalsa, Azərbaycan udmalıdır Ermənistan. Bunun başqa yolu yoxdur. Həmişə belə olub, bundan sonra da hər zaman belə olacaq. Çünki bizim təbii olaraq resurslarımız qat-qat çoxdur Ermənistandan. Tam əksinə, mən məsələn iddia edirəm ki, Azərbaycanın dövlət başçısı, Ali Baş Komandanı üzərinə düşən vəzifələri layiqincə icra etmiş olsaydı, Azərbaycanda silah almağa görə atqat almaq təcrübəsi olmasaydı, Azərbaycana xarici ölkələrin, xüsusilə Rusiyanın yararsız silahlar satmaq təcrübəsi olmasaydı, Azərbaycanda ordakı korrupsiyanın vaxtı ilə kökü kəsilmiş olsaydı, Müdafiə Nazirliyinə və Hərbi Sənaye Nazirliyinə ayrılan vəsaitlər oğurlanaraq Londondakı offshorlara daşınmasaydı və həmin bir daha istinad edirəm, korps komandirinin müavini Babək Səmidlinin dediyi kimi, Azərbaycan ordusu 2-ci Qarabağ savaşından əvvəl ən elementar vasitələrlə, yəni dəbilqələrlə, zirehli gödəkçələrlə, rabitə vasitələri ilə belə təmin olunmuş olsaydılar, Azərbaycan ordusunun sərəncamında həmin Babək Səmidlinin dediyi kimi 15 kilometri yox, bugünkü müasir 30-40 kilometri vuran artilleriya qurğuları və digər müasir silahlar olmuş olsaydı, o zaman biz Ermənistanı həm də az itki ilə məqlub eləyərdik. Bax, bu savaşda heç bizim bu qədər itkimiz olmazdı. Mən də bunu deyirəm və dediklərimin hamısının arxasında varam. Hər birini sübut eləməyə hazıram. Ona görə də yox, Azərbaycan ordusu qalib gəlib, torpaqları azad eləyib, buna görə İlham Əliyev əbədi hakimiyyətdə qalmalıdır. Bu ölkədə müxalifət olmamalıdır. Bilirsinizmi bu nədir? Bu feodal təfəkkürdür. Bu orta əsr təfəkkürüdür. İndiki müasir dünyada müxalifət olmasın. Kimsə kimliyindən asılı olmayaraq, kimsə əbədi hakim olsun, hansısa bir ailə əbədi hakim olsun iddiasına düşmək artıq çağdan, müasirlikdən geri qalmağın etirafıdır. Heç bir özünə, millətinə hörmət edən ölkədə belə söhbətlər getmir. Mən sizə deyim ki, təkcə bu müzakirələrin getməsi Azərbaycan xalqını aşağılayır. Baxın, bizim hər zaman ən neqativ epitetlərlə adlandırdığımız haqlı olaraq, çünki onlar Xocalı qatil oldular, Sarkisyan və Köçəryan belə Ermənistanda iki dəfədən artıq, iki müddətdən artıq hakimiyyətdə qalmayıblar. İndi biz qəbul edirik, bütün dünya qəbul edir ki, Ermənistanda əsr demokratiya o 2018-ci ildəki xalq inqilabından sonra Paşinyanın iqtidara gəlməsi ilə formalaşdı. Amma ondan əvvəlki dövrdə hətta bu Xocalı qatilləri iki dəfədən artıq Ermənistanda hakimiyyətdə qalmadılar, imkanları ola-ola. Bilirsiniz niyə görə qalmadılar? Sarkisyanın bu sözü dediyini şəxsən mən xatırlayıram. Ona deyəndə ki, niyə görə üçüncü dəfədə hakimiyyətdə qalmaq istəmədi, dedi ki, xalqıma hörmət eləyirəm. Yəni, hətta, baxın, Xocalı qatili Sarkisyan və Köçəryan belə özünə yaraşdırmadı ki, əbədi hakimiyyət eşqinə düşdü. Ona görə heç kim bunu özünə rəva görməməlidir. Bugün müasir
dünyada 21. əsrdə əbədi hakimiyyət eşqinə düşmək, hələ bunu icra eləmək demirəm. Sadəcə bu barədə elə düşünməyin özü artıq geridə qalmışlığın, orta əsrlərə məxsus təfəkkürün göstəricisidir. Ona görə də hesab edirəm ki, bu müzakirələr ümumiyyətlə yerli dibli aradan qalxmalıdır. Həm də ona görə aradan qalxmalıdır ki, Azərbaycanın bilirsiniz nə qədər problemi var. Azərbaycanın məsələn belə deyək, torpaqlarını işğal altından əsgər zabit azad eləyə bilərdi, azad elədi. Daha əsgər zabit gəlib bu millət üçün uşaq buldalası deyil ki, indi hər gün ayaqlar altında tapdalanan azadlığı, ədaləti də bu ölkədə əsgər zabit bərqərar eləyəsi deyil ki, bu ölkə neçə illərdir ki seçki görmür. Bizim xalqımız seçkiləri yalnız televiziyada, başqa ölkələrdə görür. Bu ölkədə azad, ədalətli seçkiləri keçirmək də əsgərin işi deyil ki. Deməli, biz xalq olaraq səfərbər olmalıyıq. Müxalifət partiyalarına qoşulmalıyıq. Mən sizi fürsətdən istifadə edib elə xalq cəfəsinə dəvət edirəm. Çünki biz bu çətin şəraitdə də mübarizəni davam elətdiririk. Hələ sıralarımızı da artırırıq. Amma yetərli həddə qədər böyüdə bilməmişik o sıraları ki, Azərbaycanı demokratiyanın və azadlığın təndənəsinə aparıb çıxaraq. Gəlin qoşulun sıralarımıza, həmin o ayaqlar altında tapdalanan azadlığı, ədaləti ölkəmizdə bərqərar eləyək. Ölkəmizi azad, ədalətli seçkilərə aparıb çıxardaq. Ölkəmizdə çox ciddi sosial proqramlar həyata keçirdək. İqtisadi islahatlar həyata keçirdək. Ölkəmizdə normal parlament hakimiyyəti, çox partiyalı sistem, azad mətbuat, müstəqil məhkəmə hakimiyyəti bərqərar eləyək. Bunu kim eləməlidir? Əgər bunu xalq olaraq biz etməyəcəyiksə, bunu etməkdən ötürü biz təşkilatlanmayacağıqsa, kənardan bunu gəlib heç kim Azərbaycan üçün etməyəcək. Ona görə də tam əksinə, müxalifətçilik üçün bundan sonra daha böyük meydan açılır. Məhz dediyim kimi, Azərbaycanda hakimiyyəti xalqa qaytarmaq üçün, xalq hakimiyyəti bərqərar etmək üçün hüquqi dövlət, sosial rifah dövləti Azərbaycanda qurmaq üçün hamınızı xalq cəfəsinin sıralarına dəvət edirəm.